Bir müddət öncə Kanun Çin internet televiziyasının efirində sahibkar İsmail Hüseynov və onun həyat yoldaşı Lətfə Hüseynovanın şikayəti işıqlandırılmışdır. Qarşı tərəf kimi sözü gedən vəkil Sevil Hacıyeva kanalımıza zəng edərək ona qarşı səsləndirilmiş fikirlərə münasibət istəyini bildirmişdir. Tərəfsiz olaraq həmin müsahibəni sizlərə təqdim edirik. Mən Hacıyeva Sevil Balasoltan qızı. Bəli, mən ilk öncə hamını salamlayıram. Mənim bu kanalda müsahibə verməyimin səbəbi cinayətkar ailə olan, Tovuz rayonundan olan, vətəndaşların pulunu alıb mənimsəyən, imkanlı şəxsləri şantaj edərək yaşayan, yalandan özünü prezident mükafatçısı kimi təqdim edən, özünü jurnalist kimi sahibkar, fəxri müəllim kimi təqdim edən, həmin yalançı adlardan istifadə edərək vətəndaşların pulunu mənimsəyən, Demokratik Azərbaycan Partiyasının üzvü olan, bu yaşlarındakı başqalarının pulu hesabına yaşamış Lətfə və İsmail Hüseynovların bu kanalda və bir çox kanal və media səhifələrində böhtan dolu çıxışlarına cavab olaraq tutarlı və əsaslı sübutlarla bütün dövlət orqanlarına və cəmiyyətdə çatdırmaq və bu şəxslərin əməllərini ifşa etmək və tanıtmaqdır. 2 ildir ki, bu cinayətkar ailə, yəni İsmail və Hüseynovlar ailəsi mənə qarayaxma ilə məşğuldurlar. Bu yolla mənə olan borclarını sildirmək, məni qorxuya salaraq məndən pul əldə etmək istəyirlər. Böhtan dolu yazdıqlarına, çıxışlarına, dediklərinə ətraflı və düzgün olaraq tanımaları üçün sübutlarla, faktlarla bildirirəm ki, bu ailə mənə 2016-cı ilin sentyabr ayında hüquqi xidmətlə bağlı müraciət edərək özlərini qohumları və qudaları tərəfindən əmlaklarının mənimsənildiyi və oğlanlarının şərləndiyini, hər şeylərinin keçmiş Dəmir Yol İdarəsinin rəisi qohumu Arif Əskərov, İlham Qocayev, Rizvan Rizayev, Elnar Əskərov, Tofiq Zeynalov tərəfindən əllərindən alındığını deyərək məndən onlara hüquqi yardım göstərmələrini, özlərini köməksiz, əlaçsız olduqlarını deyərək kömək etməyi xahiş etmişlər. Həmən 2016-cı ildən bu ailə məni aldadaraq məndən istifadə etməyə başlamışlar. Bizim ailəyə özlərini yaxın göstərdilər və ailəmizə öz məkirləri, niyyətləri ilə təcrübəli olaraq daxil oldular. Deməli, mən bu şəxsləri 2016-cı ildə tanıyandan sonra mənə məlum oldu ki, Lətfə Hüseynovanın oğlu Emin Hüseynov Qazaxıstan Respublikasında Ağa adlı şəxsi aldataraq 125 min manat pulunu almış və həmən şəxs onu girov saxlamışdır. Həmən vaxt Eminin qaynı elçinin adına olan evi satıb 125 min pulu ağaya verib onu girovdan azad etdilər və 2016-cı ilin oktyabr ayında Interpol xətti ilə Emin Hüseynov Qazaxıstanda həbs olundu və Azərbaycana ekstradisi olundu. Mənə bəlli oldu ki, Azərbaycanda Emin 7 şəxsə, Qoşqar Zeynalov, Emin Məmmədov, Namik, Mərziyə, Tural, Mahmud və digər şəxslərə küllü miqdarda dələduzluq yolu ilə pullarını ələ keçirmiş və buna görə də Interpol xətti ilə həbs olunmuşdur. Mən Eminin həmən vaxtı hüquqi xidmət göstərdim. İstintaq dövründə zərər çəkmişlərə ziyanı ödəmək üçün ev dustaqlığına çıxmasına həmən vaxt Eminin nail oldum. Yəni, verdiyim vəsadətlərlə. Bu şəxs ev dustaqlığına çıxandan sonra zərər çəkmişlərə ziyanı ödəməyə cəhd etmədi. Novxanda olan bağını satıb, girov qoyduğu, satdığı evi geri qaytardı. Mən bunun yalan danışdığını görüb, artıq məhkəmədə onu müdafiə etmədim. Yəni, Emin Hüseynov ancaq istintaq dövründə müdafiə etdim. Sonradan, deməli, 2018-ci ildə Ağır Cinayətlər Məhkəməsində Emin Hüseynovun işinə baxaraq 9 il cəza aldı. 2018-ci ildə bundan sonra Lətfəyə, İsmail Hüseynova qarşı məhkəmələrdə lizing şirkətlərinin borcla bağlı qudaları İlham Qocayevin 200 min pul tələbi ilə bağlı və Zemfira İmamverdiyevanın şikayəti üzrə polis dairələrində, həmçinin İlqar Kəlbəcərli adlı şəxsin, Fərid adlı şəxsin polis dairələrində şikayətləri olduğunu bildim. Həmçinin Rahib Hüseynov barəsində Daxili İşlər Nazirliyində dələduzluq əməllərinə görə 2016-cı ilin dekabr ayında iş oldu və 2016-cı ilin dekabr ayında Rahib həbs olundu. Bundan sonra mən rahibini müdafiə etməyə başladım və vəsadətlər verərək onun da ev dustaqlığına çıxmasına nail oldum və çıxandan sonra söz verdi ki, ziyanı onun deməli bildirdi ki, ziyan onun tərəfindən deyil, Arif Əskərov oğlu Elnar Əskərov tərəfindən ödənilməlidir.
Bundan sonra Evdus Dağlığının dolunda rahib yəni ziyanı ödəmədi. Ziyanı ödəməyəndən sonra 2019-cu ildə Rahib Hüseynov 9 il həbs cəzası aldı. Bu şəxslər Emin və Rahib Evdus Dağlı dövründə də vətəndaşları aldadaraq yenə pullarını mənimsəməyə başladılar. Elmar, İlqar, Fərid və digər şəxsləri kökəltmə adlanan obyekti göstərərək pullarını aldadaraq alırdılar. Həmçin mənim pulumu, mənim rəfiqəm Aybənizin pulunu, qohumum Sevanın pulunu, Oqtay adlı şəxsin, Mübarizin, Mərziyənin pulunu mənimsədilər. Həmçin Lətifə Hüseynova, Zemfira İmamverdiyevə 136 min dollar pulunu mənimsədiyinə görə 2021-ci ildə Cinayət Məcəlləsi 306-cı maddəsi ilə məhkum olundu. Rahib Hüseynovun İlqar Kənan adlı şəxsə 2016-cı ildən borclu olması barədə məhkəmənin qətnaməsi vardır. Həmçinin bu şəxslərin hökmlərindən başqa borcları barədə yüzlərlə icra vərəqəsi vardır. Həmçinin Türkiyə vətəndaşı olan Samed Yaman və Atakan adlı şəxslərin də külli miqdarda pulunu mənimsəmişlər. Bu ailəni çörəyə çatdıran, kömək edən şəxs hələ 2010-cu ildə Arif Əsgər. Sonradan bu şəxslərdə böhtan atdılar. Lətfə və İsmail Hüseynova 2019-cu ildə kökətmə adlanan obyekti 110 min manata özləri müştəri taparaq satmışlar. Bir hissəsində Ramin adlı şəxsə satmışlar. Bununla bağlı yəni özləri imza elib qəbz vermişlər. Mənə də borclu olmaları barədə onların yəni yazdıqları qəbzlər və qətnamələr vardır. Bundan başqa bu şəxslər yəni respublikada yəni elə bir adam da yoxdur ki, bunlar yəni yüzlərlə adamı aldatmış şəxslərdir. İstər Lətfə Hüseynov olsun, istər Emin Hüseynov olsun. Yəni bu ailə yəni sırf ancaq dələduz əməllərlə yəni məşğuldurlar. Toruz rayonunda olan fərdi yaşayış evini də 1 milyon 500 min borclu olduğu şəxs olan İlqar borcunun bir hissəsinə görə əllərindən almışdır. Yəni bunlar kökətmə adlı o dedikləri obyekti də yəni çox adamlara göstərib, yəni onun ondan istifadə edərək deməli pullarını əllərindən alırdılar. Mən yəni onların çıxışlarının əksi olaraq bildirirəm ki, mən həyatım boyu bu günə qədər şərəflə yaşamışam. Bundan sonra da yaşayacağam və mübarizəmi də geri çəkilməyəcəm. Yəni bununla da çıxışımın sona çatdıraraq və hər kəsdən bu dələduz ailəni tanıyıb özlərini bu şəxslərdən qorunmasını tövsiyə edirəm. Yəni bu şəxslər ancaq həyatı boyu bu yaşına qədər böhtanla, dələduzluqla, onun bunun pulunu almaqla yaşamışlar. Bayaq çıxışımda bildirdim ki, Rahib Soynovun həyat yoldaşı Xatirə Qocayeva hələ 2013-cü ildə Rahib Soynovun əməllərinə görə ondan boşanmışdır. Mən bunları 2016-cı ildə tanıyanda mən keçmiş həyat yoldaşımdan ayrılmışdım və bunlar da bunu görüb bizim ailəyə daxil oldular. Özlərini yaxşı göstərdilər, özlərini kimsəsiz, imkansız kimi göstərdilər və mənə doğma adam kimi göstərdilər və yəni mənim ailə oğlu ilə ailə qurmağıma Lətifə Hüseynova, yəni hamı razılıqla təklif elədilər və biz də ailə qurduq. Yəni burada əmlakları mənimsəmək məsələ olmamışdır. Onların həmin vaxtda heç əmlakları da olmamışdır. Çünki 2013-cü ildə onların bütün əmlakları baş mütəşəkkilli cinayətkarlıq idarəsində işləri olan da əllərindən alınmışdı. Sadəcə bir dənə kökəltmə adlanan əmlakları qalmışdı. Bir də fərdi yaşayış evi Tovuz rayonunda. Onu da mənə bağışlama müqaviləsinə keçirmişlər. Sonradan mən həmən gördüm bunların məkirli oyunlarının niyyətlərini başa düşdüm. Çünki onu keçirdi, məndən pullar almışdılar və həmən əmlakları onun əvəzində demişlər ki, yəni qalsın sizdə satıb sənin borcunu, qohumların borcunu qaytaracaq. Sonradan bunlar ki, məni belə şantaj böhtan eləyəndə mən həmin əmlakları deməli, fərdi yaşayış evin bağışlama müqaviləsini ləğv edib özlərinə qaytardım. Kökətmə məntəqəsində özləri satıb, pulun özləri götürüb, özləri mənimsədilər. Bir də avtomobillərin adı çəkilir. Orada bir neçə avtomobili ki, siz əlindən almışsınız, hətta birini öz qovumunuza da vermişsiniz. 2018-də idi, nədir, belə bir şey? Onların dedikləri bütün danışıqlar, bütün sözlər şər və yalan böhtandır. Onların ümumiyyətlə adında heç vaxt avtomobil olmuyub. Amma mən özüm uzun illər sahibkarlıqla məşğul olmuşam. Mənim hələ 96-cı ildən adımda avtomobillər olub, onun siyahılarını da təqdim edə bilərəm. Və o dediyi qohumuna verdiyin avtomobil də lizin şirkətinin avtomobili olmuşdur. Onu keçmiş qudaları deyəsən almışdı. Sonra onu şantaj elədiyindən sonra kreditlə, o krediti ödəyə bilmədiklərindən sonra həmən krediti
mən ödeyim lizin şirkətinə. Bundan bağlı sənədlər də var. Özüm götürmüşəm yəni belə. Yəni pulu mən ödəmişəm. Onların adında heç vaxt avtomobil olmayıb. Onun hansısa bir sənədi var mı ki, o həqiqətən də siz o avtomobilin pulunu ödəmisiniz? Bəli, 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 var. Yəni kredi, yəni lizinq müqaviləsi var mənim adıma, öz adım olub, həm də ödədiyim çeklər var. Kreditlə bağlı İsmail özü İlqar adlı şəxs var, Kəlbəcərli. Onun tanışı vasitəsində kredit almaq istəyirdi və kredit alaraq ona da çoxlu pul verəcəyini vəd etmişdi. Həmin İlqal Kərbəcərlinin 30 minə yaxın pulunu mənimsədilər bunlar. Sonradan o bundan bağlı qapılarına gəl müraciət edəndə Lətifə şəxsən özü İsmailin başını yarıb, həmin o İlqar Kərbəcərlini şərlədilər. Bundan bağlı polisə verdilər. Bundan bağlı Abşeron polis dairəsində iş olmuşdur. O yazdıqda sonradan pulundan da imtina elədi. Kreditlə bağlı və səs yazısı da var. Mən də onu sizə təqdim eləyirəm ki, hansı ki, bunlar özləri danışmışdılar banklarla kredit almaq istəyirdilər. Bir də onlar çıxışlarında indi yadıma düşdü. Onlar deyirdilər ki, 800 minə yaxın deyəsən pulumu mənimsəmişlər. Bunların əgər pulları var idisə, kredit almağa nə ehtiyacı var idi? Elə 800 minə yaxın pullarını zərər çəkmişlərə verərdilər.